Salam, hər vaxt xeyir olsun. Xırdalanda avtozanədən yaxın belə bir 3 otaqlı həyət evi satılır. Ev kreditlə satılır. Biz hazırda evin həyətindəyik. Həyətdə tamam işlər gedir. Yəni tam eti vurulacaq. Həyətdə su krantı, yəni navesi var, çardağı var. Kombi aparatı qoymaq üçün yeri var. 7 daş hündürlüyündə tikilib, yəni zirzəmisi var. Biz daxil oluruq evin içərisinə. Ev kreditlə satılır. Sənəd bələdiyyənin bitirmə kağızı. Bura dəhlizidir. Bura mətbəxidir. Bura zalıdır. Yəni qonaq otağı. Döşəməsi laminatdır, komissiya yerləri var. Bura uşaq otağıdır. 3 otaqdan ibarətdir. Bura sanitar qovşağıdır. Bu da yataq otağıdır. Evin qiyməti 65 min manatdır. 30 min qabaqca ayda 700 manat. Faizsiz kreditdir.